Canlı verilişimiz davam edir. Verilişimizin son qismətindəyik. Telefonlar əgər imkan olsa ekranlara qoyaq və telefon qəbul edəcəyik. Mövzularla bağlı söhbət. Yəni bugün bir neçə mövzu haqqında, müxtəlif mövzular haqqında söhbət oldu. Və o cümlədən ən sonu isə Kürdistan məsələsi idi. Müstəqil Kürdistanın yaranması. Ondan öncə İranla Qərb arasında olan razılaşmalardan söhbət getdi. Və eləcə də Xamenei'nin danışqahlarda siyasi fəaliyyətə qadağa qoyması və biraz ondan öncə də orucuqla bağlı verilişin əvvəlində geniş bir söhbətimiz oldu. Oruç tutma ilə bağlı və oruç, yəni məmurların orada gəncləri, cavanları bu ad altında incidilməsi və s. Yəni bunlar bugünkü bizim gündəmimiz idi ki, bizim imkanımız qədər yəni açıqlamasını təqdim elədik. Hər halda daha çox sizdən yəni eşitmək sanıram ki, yaxşı olardı ki, çünki biz oxuyuruq və yaxud bilgiləri bəzən alırıq, öyrənirik, amma siz bu məsələlərin içindəsiniz, yəni bunu yaşayırsınız, bunları daha yaxşı bilirsiniz. Problem varsa, yəni yanlış bilgilər varsa düzəldə bilərsiniz, ya da ki, əlavələr varsa əlavə eləyə bilərsiniz ki, hədəf, məqsəd dedim bu millətimizə aitmaq. Əlbəttə, Urmugölü ilə də bağlı söhbətimiz oldu. Təbii ki, Urmugölü haqqında və yenə də vədələr, qərarlar və s. Ümid edirik ki, yəni bu məsələlərə siz də münasibət bildirəsiniz. İlk telefonumuzu Sarabdan qəbul eləyək, birinci xəttdən. Buyurun. Sarabdan buyurun, alo. Salam əleykum. Əleyk salam, xoş görürsün. Salam. Vaxtınız xeyir olsun. Əhməd bəyə də salam ərz edirəm. Ərz olsun sənin xidmətinə, mən eləyə bilirəm, biz eləyə bilirəm Cumhuriyyət İslamının adamların cənavarla qoyun təsəvvür edəyəm. Heç vaxt cənavardan abid olmaz. Cənavar qoyun quzunun düşmənidir. Bax, hesab eləyin, Rəfsəncanı bir cür anlatdı milləti. Çünki millət ayıldıqdan bunlar da fikirlərin dəyişdirirlər. O bir cürlətdi. Xatəmi zamanındakı da istəyirdilər, səfirlərin aparalı İrandan Xatəmi bir cürlətdi. Yetişdi gəldə Əhməd-i Nicadat bir cürlətdi. Ələn də ruhaniyə gəlib yetişibdi. Bunlar tamamən o özlərin insanları fikri ilə əvəz edirlər. Rəfsəncani bu hökuməti qurandı, nədir olub? İndi anlayıb ki, gərək belə ola, elə ola. O zaman ki, sındırırdılar, niyə dillənmədi mahvarları? Bunlar alladırlar, yalan deyirlər, millət inanmasın. Urumiyyə gölünə də heç vaxt ruhani bir iş görməyəcəkdi. Pulları ki, verirlər, alacaqlar, yiyəcəklər. Üstündən də bir İnsaflar olsa bir fatı oxuyacaqlar. Vəsqələm şüt davam. Təşəkkür edirəm bu yaxdı bərnamızdan, gözəl bərnamızdan. Sağ olun, mən də təşəkkür edirəm fikrinizdən. Yaşayasınız. Əhərdən buyurun, alo. Salam, Zavaz bəy. Aleyhisselam, xoş gördük sizi. Qurbanam, qadalım, sənə yorulmayasam deyirəm, Əhməd bəyə, sənə həməşə künə... Sağ olun. Sağ olun. Mən vaqiətdə elə görüm, təsvirim də gəldi, Allaha dəyə şükür edirəm. Bəzi adamlar ki, danışır ki, Azərbaycan xuşlu olun, işləməyəm, mındar söz, xuşu kəsdi. Mənim özümün əhəzi, işləyəm adımı da deyəm, çünki dövlət mənim üçün. Yo, lazım, ad verməzsin. Özüm də vərcanlıyam, Qərəsudanam. Qərəsu məlməkətindənəm. Canımı istəyirəm, onu deyəm ki, Azərbaycan torbağımda adımı da dedim ki, dövlət də məni tanıyır. Amma öldürsələr də dövlətə bəli deməyəcəyəm, tək. Onu deyə bilirəm ki, Azərbaycan torbağın qaricində mənim başımı aparsınlar. Eləş məni dövlət edam eləsin. Azərbaycan torbağını səddində edam eləsin. Nəinki aparır Kərəcdə, nəinki Teyranda, nəinki bəz-bəz yerlərdə. Bu dövlət mındar işlər görək. Urmiyyə dəryasını qurutmaqla biz birimizi öldürməklə canımızdan qorxaq yox. Mənim elə arvadımla, öz ailəmlə
Dedi sen niye zəhvür etsən, aziz yetər, sən aparıb öldürürlər. Dedim qoy mənə başını öldürsün, mənim oğlum da tanısın, məni bu yol öldürürlər. Tavad, əlan sənə belə baxın, sən ki orada durubsan, mən ölsəm də Azərbaycan torbanın üstündə öləcəyəm. Kəssələr başımı da Azərbaycan torbanın üstündə öləcəyəm. Nə Ruhani, nə Əhmədi Nəcat, nə Xatəmi, nə Zat, nə deyim, Xaməni. Hamısı yalan danışır. Mən, Əlan Əsəliyyəsi ki, deyirsə o Zat Şimlayı, o Bəndər Abbasıyla Əsəliyyən Zat, Bəndər Abbasıyla Zahidan arasında düzenli. Mən orada kompletle, özümün kompletim var idi orada, o 1500 mənə bir doların yarısına bir boşaltmışam torbanın vırıb. Bunda mənim adı geldi, sonra bildim ki burada həstəyə düzeldiler, dedim amını burada düzeldiler, aparsın Azərbaycanda düzeltsinler, niye burada düzeldiler? Bunu sana diyebilirim ki, onlar orada tekrar şeyle bastık eləyirlər, yasınca bastık eləyirlər. Orada həstəyə düzəlinə yaxşı, İranda düzəlinə gətsinə də var, Azərbaycan da düzəlsin. İranda da həstəyə düzəlinsə dünyaya zəfəri var, dünyanı eləyəcək bu İranı. Nəinki biz, nəinki biz məhv eləyək, Türk adamı heç kəsə zəfəri yetməyib, bu Farsın, Ərəflərin yeryüzündə hamıya zəfəri yetməlidir, hamını məhv eləyəcəklər. Gərək sazımanda ürün olsa, sazımanda şərafət olsa, Nəinki farsa, İran, mən İranlıyam da, özüm Türkçəm amma. İranlıya qoymayanlar həstəyə düzəldər, bu ərəflərlə həmdəstlər, Amerika özü, burası həmdəstdəydi, Obama bunların həmdəstdi. Bunu qoymasınlar düzəldər, alın bəşərəsədi görəsən ki, verdir orada şimya nesəyinə, həstəyə öz qovumunda ayrılıydı, görəsən. Biz bizdən deyirik ki, özümüzü deyək ki, biz Türkük, biz Türk Azərbaycanlıyıq. Biz ayrılıyız. Her ile bizi öldürür şeyler bunlar. Aydındır. Çok teşekkür ederim. Sağ olun. Çok güzel de bunlara imkanat vermesinler. Sağdımanda yüzeyler. Bunlara vermez. Ben sana onu diyebilirim ki Davut Bey, Ahmet Bey. Sizin ben de yüreğim evvel fazla ağlayayım. Size hemen şapakam da ağlayacağım. Sizin ben yüreğim işte. Sizden siz bilin Hazreti Abbas. Bunlara imkanat vermeyin. Bu ruhaniyazda. Biz Allah'tan Allah dedi size bir de yapsın elimizden koymayın. Bunlar bir tane komünist melmek etti. Aydındır. Sağ olasınız, zəng elədiniz. Çox təşəkkür edirəm. Biz şimdi sizin fikrinizle bağlı münasibət bildirərik. Buyurun, Tehran'dan eşitək. Alo. Alo. Salam, hoş gördük. Yorum ya. Sağ olun, buyurun. Ahmet Bey'e de selam arz edeyim. Hoş gördük, buyurun lütfen. Şehirlerden xahiş edirəm, danışan da o poştu xatı olanları da bir ləhaz eləsinlər, mənzurdə alsınlar. Bəh. Bunlar ki, poştu xatı qalıblar. Əhməd bəy, güzəşt edin, mən bir tənqidim var idi sizə. Əvvələn bu ki, biz Kürdistan, məsələn, niyə gələn narahat olaq ki, Kürdistan orada məntəq olur? Bizə zərər yoxdur, bizə mənfəətdir da. Biz öz həqqimizi alaq, o da öz həqqini alsın. Bizə nə müşkülü var? Onlar öz bir məmləkət olsun. Biz də özümüz bir məmləkət olduq sonra. Yani eğer o kurtulmasa, İran'da Kürt kurtulmasa Türk kurtulmayacak. Türk'ün kurtulursa Kürt'ün kurtulursa. İkisi de bir. Eşitsiz ses mi? Ben eşitim. Bəli, sessiz gelir buyurun. Bəli. Yani Türkiye, şimdi benim nezerime Türkiye pis siyaset tutmuyor. Türkiye ben neden difeliye? Ondan sonra Kürdistan vaqiyyatdı. Bir tane memleket olacaktı. Şimdi, 50 sonra bir tane olacak. Bir de ki Azerbaycan'da bir tane memleket olacaktı. Şimdi, 50 sonra. Bu vaqiyyətdir. Millət yaxşı bir siyasət aparır və ya axirətdən yetirdik öz mənafeyində, Türk'ün mənafeyini rayət edə bilsə, özünə hələ gətirə bilsə. Bir tənqiddir da, rahat olsa güzəş deyirik. Rahat olsun. Bizə zərəli yoxdur, qoy olsun məmləkət, biz də olaq məmləkət. Bizə olan nə dəxli var? Biz öz torpağımızı saxlayaq, torpağı ona verməyək. O da olsun öz torpağında məmləkət olsun. Biz öz torpağımızda öz məmləkətimiz olsun. Bizim müşkülümüz fəqət torpağımızı əldən getməkdir. Küt dəyərik. Aydın. Bir de Davut Bey, bu Urmiya Dərya səsində qısa deyim, qət eləyim, çox xoş qətli olanlara görə. Bu, mən salı 77-76-da Şəmsi Təbrizdə bir dana məqalə oxudum, onunla danışdıydım. O zaman pişbin eləmişdilər Dəryası Urmiya quruyacaqdı. İndiyin sözü dər, 20 ilin sözüdür, bu kamilən sistematik, kamilən pişbini şöyle qabağa parıblar. 20 ilin ərzində bilirdilər quruyacaq, yine 10 bərabər səhv verdilər. Bu öz nəxşələridir, istəyirdilər özləri, bu
deryasını qurudalar. Bəsələm, çox vaxtınızı almıram. Sağ olun, çox təşəkkür edirəm. Sağ olasınız. Buyurun, Tehran növbəti telefon alıb. Alo. Buyurun, Əli. Alo. Buyurun. Salam, hər vaxtınız xeyir, axşamınız xeyir. Hər vaxtınız xeyir, sağ olun. Mən ilk öncə də bir minnətdarlığımı bildirim ki, o gün Döktür Zehriqanı zənəblərini gətirmişdir. Və ümid edirəm bilənti verilişləri davamlı olaraq ziyalılarımızdan biz faydalanaq. Sonra bu küt məsələsində, qardaşım, baxın bir, biz bir millət ki çalışır, mübarizə aparır, o zəfər qazanacaq. Bunlar çoxlu həzinələr də versələr, ancaq əldə etdiklərini ələn göz qabağında, göz önündə görürük. Mən belə məndən başqa bütün milli faallar, ancaq onlar hamısı biz bir zatda qalmışıq. Biz bugün bir millətimizlə hələ bu hoviyyət kimlik bərnaməsini açıqlamaqda ancaq Kürt dövlət qurulundan sonra gəlib. Bəs bu, bunu göstərir ki, bu 850 davamlı mübarizə aparıbdır və bu əldə edəcək. Bizim xain dövlətimiz, o Erdoğan, Kürt doğan kimi insanlar gələndə belə şeylərin nəticəsində Kürt gəlib dövlətini də quracaq, torpağımızı da alacaq, hər nə eləməlidir, eləyəcək bizə. Niyə biz günləri yatmışıq, hələ biz bir bohranı məsələdə, hoviyyət məsələsində qalmışıq, millətimizi ayrıldırıq. Ancaq umutsuz edərik, aman bu Kürdün məsələsi. Bir məsələdə vurğulamalıyam ki, mən bir sualım var idi. Belə məsələlərdən məntəqədə gedən siyasətlərə baxanda baxır görür ki, hər harda bir Kürt. Alo. Bəli, sanırım sizin telefon təəssüflə kəsildi. Buyurun, Ərdəbildən. Alo, salam, yolmuyor. Əhməd bəy, sabah bəy. Sağ olun. Mən Əraq məsələsində ilə danışıydım. Bu, bilirsən nə cürdür? 82-dir Əraq istimal olan zamanında, istimal olandan bir yana, elə sədri İslamdan elə cənglədir, tabır atsaq. Elə müxtəlif elə bir cənglər olur, tabır atsaq. Elə indi də cənglədir. Elə 10 milyon adam elə bıraqsaq, elə qırırırdı. Məhsən elə bu səhsanın zamanı, həm bir yandan indi bu daişin olan zamanında, indi müxtəlif elə ittifaqat olub bunun içində. Mən bir seri bu şəbəkə internet tekstinə baxıydım. Güman bu, Məhsus Barıcanı bu, getirmişdi Fransiya, Ərağın sifarəxanasında danışıydı, Məryəm Rəzəvi ilə danışıydı ki, dedi, bir görürsünüz, nə mənət bu, Nuriyyəl Maliki getsin, vəli amma Ərağın Kürdistanı ayrılsın. Xob, indi belə bir cəryan oldu ki, bəli, birindi ki, nə mənədir bu, elə bu, türkəmənlərin bu, türkən başına bir oyun gətirənlər elə bu müzahidini xərqlərdir. Yəni bu, yəni müzahidini xərqi var, bunlar yəni özləri bən komunizmidir. Yəni bunlar gəlsə iş üstə, yəni bu Cumhur-i Samidən də yəni bunlar yəni pisdir. Bunlar gəlsə, yəni da bizim da nəfsimiz, yəni da bunlar getməlidir, yəni da bunlar. Yəni əsən İtimad sağ olun. Yəni. Özümüzün də müstəqil dövlətimiz ola Təbrizdə. Təşəkkür. Çox sağ olun. Təbrizdən buyurun. Alo. Səlamlı. Aleyhissalam. Yorulmayasınız. Sağ olasın. Təşəkkür edirəm. Buyurun. Tamam görənlərə də selam ərz edin. Sağ olun. Bir dənə şeirim var. Muzun arasında da ki, bir rəbdi dəyi. Bəli, müştərim rəftu tapandayı. Ona görə imkanı olsa istəyirəm o şehrimi oxuyayım. Qısadırsa oxuyayım bəli, əgər qısa şehrisə buyurun. Əlbəttə bunu deyim, ha, 21 dəftərə, 25 dəftərə yaxın yazmışam, türkü yazmışam. Bu bir dananı fəqət o həmvətənləmizə başdılar və uşaqları türkü dilindən məhrum olub, onlara da təqdim edir. Buyurun. Ağuş baz. به خدا قسم نمیخورم من چون زهق نشانی دارم که به دست نشاندگانش نون نه که آبی دارم تا به چه خود فروشی که به حق نمک اعتقادی دارم مجلس و من
Məclis o minbər arastı və likin çi dərd dilayı darəm. Bişnəvid kin həqiqət vəhşi ra dərhal bir rah miyarəm. Ti bişnəvid, tu bişnəvid suxan əhl dil, məqü ki xətas ari darəm. Bi qəzəl bəsi hezaran surayət zəhafiz yadigari darəm. Bi nəsr, bi nəsr nevişdəm az mən bi tu چه شهریاری دارم غم دل به دوست گفتن چه خوش است بیاد میاد ماهیان سفیدم آخه من هم آب سیاهی دارم بشنوید اهل سیما که به جهان آذربایجانی دارم چه کند چه کند چشم خود سرمه به پایی دارم به نظر نمی رسد کنون هست چه سرمدانی دارم ز شمس که بیخبرانند نوشتم که به جا مثنوی هایی دارم چه خوش است ناله می که گویند نگو چه انقلابی دارم. Sağ olun, çok teşekkür ederiz. Yani eğer çok uzundursa biz bunu ayrı bir zamanda da edebi verilişlerimizin birinde daha çox yani yer vermiyorlar. Təşəkkürlər. Buyurun Miyanadan. Alo. Alo. Bəli, buyurun, xoş gördük. Alo, selam aleyküm. Yorulmuyor. Buyurun, sağ olun. Zavaf Bey, Əhməd Bey yorulmuyor. Xoş gördük. Deyəm ki, Zavaf Bey, bu 8 ildə biz çox hərəkətimiz qabağa gedibdir. Yəni, kütlər ki, 40 il, 50 il belən çalışıbla gəliblə əlancı mərhəliyə, qur mərhəliyə satıbla. Biz 8 ildə onların müsəlləmdir ki, 40-50-liyi zəx gedənməyərik ki, bu 8 ildə çox hərəkətimiz qabağa gedib ki, həmin ki, vərdişqahlarda boşuvarlar verilir. Biz adca, qısta zamanda çox qabağa gedmişik. O biri dələr deməsin nə ki, heç dad eləyənməmişik. Qərar bu deyək ki, əsləyə götürək şəxriyə bana. Bizim hərəkətimiz elə qabağa gedir, bu cür də qabağa gedəcək elə. Çox da gözəl bəzamız vardı. Da bundan yaxşı ola bilməz Zərnamə. Çox da zəhmət çəkir. Zəlləri də ağırmasın. Bir de Kürdistan məsələsini istəyirdim danışam. Zavaf Bey. Buyurun ben. Kürdlər laf olsun, müstəqil olsun. Amma kərpüçə ayaq qoymasınlar. Kərpüç kürdlərin deyil. Və Urumiyyə tərəfdə ayaqları gəlsə, ayaqlarını kəsərik. Mən özüm gedərəm Zəngilaq. Mən özüm... Bəh. Sağ olasınız. Təşəkkür edirəm. Çox sağ olun. Yaşasın. Sağ olun. Təbrizdən buyurun. Salam ərz edirəm. Yorulmuyorsunuz. Aleyhisselam. Sağ olun. Buyurun. Mən Beynəman Təbrizdən Zəfir idi. Buyurun bəli. Buyurun, eşitirik. Xəttəsiz. Buyurun. Ki, teröristlər, əz cümlə daişlər ki, indi gələblər bizim bu qonşumuzda Əraqda gəliblər, bir qonaq insanları, uşaqları, arvadları öldürürlər. Mən gördüm bir dənə kirib ki, bir dənə balaca uşağın başını kəsmişdilər, ondan top oynadılar. Aya bu insaniyyətdəndir. Buyurun bəli, buyurun. Alo. Düzdür, bizim vətənimizdə deyil. Düzdür, bizim kişilərimizdə və şəhrimizdə deyil. Amma çün biz bunu ehsas edirik bu məntəqədə, vaqən narahatıq ki, bəzi əfrad biqunovlar ölürlər və bunların cinayətlərin əlində ki, yəqinim var, bunlar təvəssüt elə rejim sehyonisti himayət olurlar. Çünki... Bəli, sanıram xəttdə bir problem var. Biz növbət telefonu qəbul edək. Alo. 9-cu xəttdən Dəmavənd, alo. Alo. Dəmavənd, eşidirsiniz? Bəli. Xəttdə də problem var sanıram. Sulduz alaq, alo. Alo, salam aleykum. Aleyhisselam, xoş gördük, buyurun. Yorulmayasın, Səvat Bey. Əhməd Bey də salam əziz. Xoş gördük, buyurun. Bir üç dətənə mövzuya sildim, qatılam sizin mövzuyuzda. Biri bu Urmu Gölünə xatırdır.
Varam efirdə, Cavad bəy. Bəli, bəli, səsiniz yayılır, buyurun. Bu Urmu Gölünə xatir dostlarımız da zəhv vurdular. Mənim də nəzərim budur ki, bunlar çox hesab şövdədir. Qabaqdan bərnamirizə olunub. Ta böyünkü bu günə yetiribdir. Bir dənə o mozu, o keyfiyyət təsvirizdən çox təşəkkür edirik. Mən Urupa məsirindən baxıram. Keyfiyyət təsvirə vaqən gözəlləşibdir. Bu babətdən sizdən çox təşəkkür edirəm. Sağ olun. Biri də ki, bu Akfati macerasındakı buyurduz, mən də sizdən muvafiqəm. Mütəəssifən, əlan biz Türkiyədən umid iş gözləyirdik. Gələ türklərdən himayət edəyə. Gələ bu türkəmənlərdən himayət edəyə. Mütəəssifən, o da görsənmir. Bir də ki, bu qardaşımız biri Tehrandan zəng vurdu bu Kürdistan macerasına. Dedi ki, o kütlənin haqqıdır. Biz demirik, kütlənin haqqı deyil. Vəli nəinki özgənin torpağı ilə, nəinki Türkün torpağına sahab olmaqla, nəinki Türkün torpağını tutmaqla olsun, onun da haqqıdır. Vəli bir şərtin ki, özü, öz zadına razı olur. Nəinki ki, Azərbaycan torpağını sahabsa. Bir də ki, qahəm bəzi manqutlar zəhv vururlar, tohin edirlər. Ya məsələn, bu nə sizin işinizin o zadından azalar, ərsindən etibarından azaldar və Beqol Məruf o adam özün əskildir. Hala bir gündə ki, inşallah Beqol Məruf o iştibahını pey yaparacaqdır. Məmnunam da bundan artıq. Sağ olun, çox təşəkkür edirəm. Olsun ki, yoldaşlarımıza da vəxiyyət edirsən. Sağ olun, təşəkkür edirəm, çox sağ olun. Buyurun Marağadan. Marağadan buyurun, alo. Marağadan eşidirsiniz. O zaman biz... Meşini qəbul eləyək. Meş. Alo. Salam aleykum. Aleyküm salam. Xoş gördük. Cavad bəy. Buyurun bəli. Bəli, səsim gəlir. Gəlir bəli, buyurun. Cavad bəy, mən Meşkindən vururam. Meşki Xiyo şəhərindən. Tamam, buyurun bəli, buyurun. Mən arz eləyirəm Əhməd Obalıya. Xoş gördük. Bəd həm sənə yorulmayasan deyirəm, yorulmayasız. Cavad bəy, bunların cinayəti qutaran deyil ki. Bunların cinayeti biz elan Kerkük'te bizim Azerbaycan öz amoğlanlarımız, familylerimiz 1 milyon Azerileri bunlar katliam eledi. Bakının numayendelerin Tehran'a davet elediler ki orada sülhü verilir Ermenilerle. Bir yandan da destur verdiler. Tehran'ın desturuyla hemle olundu Şuşi'ye. Neçə insanlar, nə qədər insanlar qırıldı orada. Bunların cinayəti qutaran deyil. Bunların Kocalıda o gecə ki, Azərbaycanın nümayəndələri getdi Tehrana, Tehranın vəsiləsi ilə Kocalıya, Şuşiyə həmlə olundu. Hətta biz eşitdik, oradakı hamilə zənən tuturmuşlar, qarınların cırıb, uşaqların tuturmuşlar da. Ne izi efendim? İsteyirəm mən bunu deyəm. Bəli. Alo. Hələ, sizin də təəssüflə görürəm telefonu kəsilib. Buyurun İngilistandan, İngiltərədən alo. Alo, salam, salam Cavad bəy və salam Əhməd bəy. Salam, xoş gördük sizə, təşəkkür. Buyurun. Sağ olun, mən sizə və əziz tamaşaçıların hamısına salam deyirəm. Sizin bugünkü verilişinizə qatılıram, baxmayaraq ki, telefonu tutmaq çox çətin olmuşdu. Birincisi, Urmiyə gölü üçün, Əhməd bəyin söhbətlərində yanı qatılıram. Urmiyə gölü üçün, Urmiyə məsələsi üçün ki, Urmiyə gölü qurur və tazalıqda siz buyurdunuz ki, Cavad bəy elə bir rəis, İran rəis cümhuri, belə bir fikir, belə bir söz deyibdir ki, başlarış bilmem, ya belə məsələ qoysunlar Urmiyə gölü üçün ortaya. Mən istəyirəm öz fikrimi belə deyəm ki, Urmiyə gölün qurudan və Urmiyə gölünün qurumağının səbəbi həmən bu ay ruhanı özüdür. Yəni, qətlin imza eləyən özüdür. Nə bu? Bundan qabaq ki, bunun sulalələridir. Bu, yəni, o sistemdir. Çünki o Urmiyə gölü səhlidir. O qiyamusu aramı gətirib Allah.
yerleştirse o Azerbaycan'a, ne kadar ki Azerbaycan Fars əlində o okyanuslardan quruyacaq. Qurumalıdır çün Azerbaycan qurumalıdır. Azerbaycanın gölü də ki qurumalı, Azerbaycanın dili də qurumalıdır. Azerbaycanın kökü də qurumalıdır. Azerbaycanda şərəf də qurumalıdır. Azerbaycan istilləsində bir millet mangurt. Bir millet satkın. Bunlar yanı özür deyirlər. Neçə gün bundan qabaq Möhsün Rizayi belə söz dedi ki, belə bir söz demişdi ki, siz də burada televizyon dışarı gəlirdiniz, yadımda eşidirdim. Demişdi ki, millet Azərbaycana demişdi ki, amada olun, hazır olun ki, aşura, bir ayrı aşura, bir ayrı Kərbəla qabaqda. O düz deyir o sözü məncə. O ayrı aşuri ilə ayrı Kərbəla, İmam Hüseyin üçün də qabaqda, Fars üçündür qabaqda, Fars xətəridir. Yəni, Fars, mənzur odur, yoxsa nə, İmam Hüseyin narad xətərdədir. İmam Hüseyin kimsə xətərə sala bilər İmam Hüseyin'i. İmam Hüseyin əvvəl əzin ki, özü vücudan ölüb gedib, ikincisi fikridir, düşüncəsidir, nə qədər bəşər var, o da olacaq. Elə teşiyənin teşününün içində. O bir şəxsiyyət özünə görə. O qalmalıdır. Müntəhə o xətərdə dər. Fas xətərdə. Rejim xətərdə. Ona görə bunların varlıqları xətərdə. Deyirlər ki, bizim nizamımızı qorumaqdan ötür, sizin milli varlığınızı yana aşura eləyib başını kəsdirəcəyik. Bu niyyətlə bunlar çıxış edirlər bizə. Yoxsa bizim bir belə məsul vardır. Biri bir kəlmə çıxır bir Azərbaycana deyir ki, gedir Tadikistanda deyir ki, ana dilinizi qoruyun. İranın vəziri Umur Xarizəsi. Gedir Tadikistana buradan İrandan xəbər aparır ki, deyir, əsli işi, bu işi görməlisiniz, ana dilinizi qorumalısınız. Gəlir Azərbaycanda deyir, fas dilini qorumalısınız. Həmən adam. Yəni, biz beləndi bir düşmənlərlə tərəfiq. Ona görə, Urmiye məsələsinin özüsü öz nəzərimizdə təşkilin mücəxəz eləməli yox. Ki, kim qurudur və kim bunu nəzat verməlidir. Ya alacaq boynumuza, deyəcək, necə sevilir, elə eləsinlər. Ya da ki, qalxıb özümüz bir nəşə təkəcəyik. Özümüz bir fikir eləyəcəyik özümüzə. Özümüz bir qurtuluşumuza fikir eləyəcəyik. Küt məsələsi üstündəki Əhməd Obalı bəlkənə danışırdı. Bunu da deyin, son olsun, üzr istəyirəm, yubatsam. Küt məsələsi çox da gözəl dedi ki, kütlərində bir haqqı vardı istiqlala, özgürlüğə. O kütlərin o haqqı özgürlüğa va indiki belə vardı. Bunların içində Kərkük kübün qurbanlıq olur, Kərkükdə nabalıq uşaqların başı kəsilir, top kimi oynanır xiyavanlarda. O Kərkük millətinin türklərinin səbəbi özlərindədir. Yəni bizim də mən istəyirəm müqayisə edeyim. Çünki biz bir millət də olsaq, bir dövlət də yox ki, dövlət gedək Kərkükdəki türklərin yardımına, dadı nəfər yardımına yetişək. Biz fəqət onların o başları kəsilmiş başlarından dərs ala bilirik. Ayılmasıq o iş bizim də başımızda olacaq. Dəqiqən bizim də başımızda olacaq. Əgər özümüz özümüzə sahib durmasıq, Kərkük sabahları olacaq Urmiye, sabah olacaq Təbriz. Bunu da qaldı ki, nə bizim millətimizə, bir də Allaha. Sizə can sağlığı və uzun ömür diləyirəm. Sağ olun. Çox təşəkkürlər, çox sağ olun. Mövcud telefonları alırıq, daha telefon qəbul etmirik, verilişimizin zamanıdır. Bitir, yəni, Pavədən də çox gözlədi, kəsildi, istərdi, eşidək. Buyurun, Sarabdan eşidək, alın. Selam arz edeceğim. Yorulmuyorsunuz. Sağ olun. İstedim diyeyim ki, bakın biz tütler her yerde olsak, dünyanın hayanında olsak, biz tütleri özümüzden biliyoruz. Yani bir canıq, bir cismuq, dünyanın hayanında olsak. İndi Kərkükdə görürük ki, biz tütlerimiz, aziz ana dillerimiz, orada Daeşin təvəssüdüyünə murid cinayet olurlar. Biz bunları məhkum ediyoruz. Hətta əgər tütlər də olmuyor, beləxələ orada bir insanlar var ki, orada zindiqanlıq edirlər. Ki ərəb olur, ki fars olur, türk olur, beləxələ bu Daişin işi, bunun o cinayət ki bu Daişdə var indi, gəlib Əraqda bahis olub ki, bəzi insanlar orada zindiqanlıqla səlbi amniyyət olaraq evlərindən, işlərindən olarlar. Bunlar vaqən qabilə təəssüfdür. Gələk dünya bunu bilə və bu cinayətkarlarla müqabilə eləyə. Müqabilə eləyə, gələk dura bunların müqabilində. Aya, göz budur ki, biz görürük, bu Daeş Amerikanın təvəssüdündən himayət olur. Amerika bunlardan himayət edir. Bunlara kim təsliyat verir? Bunlara kim imkanat verir? Bir belə bomb, bir belə tank, aya bir nəfər, iki nəfər deyirlər ki, mən yəqinim var bunlara Ərəbistan tərəfindən təchizat verirlər, imkanat verirlər. Bunlara, bunların içində əsləhələr tapılıb ki, bunların içində İsrailin armı varmış. Bunlar təvəssüdə İsrail himayət olurlar.
Gələ biz Türklər ayıq olaq. Gələ biz elə bir şey, onu İranda deyilənlərə qulaq asmayın. Daişə İran əvvəl qrupdu, indi özünün başına bəl olub. Amerika Daişinə müxalifdir. Yəni, yəni sözü biraz boşu-boşuna vaxtı tutmaqdır. Yox, İran özü raket göndərir, soxu, qırıcı təyyarələr göndərir. O, indi Daişi vurmaq üçün. Göndərir. Əvvəl özü düzəldibdir, indi onun özü başına bəl olubdur. Buyurun, Məşəddən. Alo? Məşəd, eşidirsiniz? Məşəddən. Əslində, sizinlə səsiniz yoxdur. Son bir telefon var. Güney. Buyurun, bəli. Alo, yorum yazıq. Təşəkkür edirəm, sağ olun. Bağışlayın, mən Sulluzdan gəlirəm. Buyurun, bəli. Bu dərya çox oxumdur. Bu dərya, bu niyə görməyən təzə bulmamaq heç faydası yoxdur. Bu paraları yarırlar, 9 kilometr girirlər. Gölün içinə tez yetirə o su olan yerə. Amma onun da heç faydası yoxdur. Təzə o sultan manı yoxdur. Bu məndə bu qalır Aran zəryanı. Aran zəryanı əslən bu tərzi olmaq birinci Azərbaycanlılara qazanc eləyib. Araq tərzi olsa sonra da İranın növbəsidir. Biz Azərbaycanlıların canımız qurtular. Özümüzə dövlət sahib oluruq. Bu məndə bu Daişdən deyir. Süleyman Daişdən deyir. Daiş də Daiş deyir. Əl-Qaidədə bizə heç rəhbi yoxdur. Bizim dərdimiz Daişinlə, Əl-Qaidə filan deyil. Bizim dərdimiz öz vətənimizdir. Aradan gedib, dilimiz aradan gedib. Bir tərəfdən Qarabağ gedib deyib. Bu tərəfdən də sabah şübdər gəb. Azərbaycanın elə müsəlləhləri vardır da. Tezrək müsəlləhləri vardır. Tezrək müsəlləhləri vardır. PKK-dır. Aydındır, bəli. Çox təşəkkür. Sabah PKK-dır. Sabah PKK-dı. Bu sabah da bunlar ziyaret girerdikler. Azerbaycan geldi. Kalkıka girip diler. Yazık buranın da bizimdi. Bize Kürtlerin sobasından tutuldu. Ha o. Sabahlı insanlarına da bütün Azerbaycan, Kürdistan nəxşəsindən, Zatlanına, Hazatlanına haberler vardı. Məlumatları vardı. Amma biz Azərbaycanlılar yox. Biz Azərbaycanlılar ya Fars'a bağlı oluruq, ya Rus'a bağlı oluruq. Ya da indi Azərbaycanda, Cənubi Azərbaycanda Azərbaycanlıların yarısı zirəxardırlar. Hükümətin zirəxarıdır. Sağ olun. Çox təşəkkür edirəm. Səsizdə də biraz problem var. Sanıram, çünki zamanımız da bitib. Əhməd bəy, vaxtımız əslində bitib, amma mümkün olsa qısa olaraq bəzi. Cavad bəy, bir bəzi telefonda olan söhbətlərə mən fikir vermək istəyirdim, nəzər vermək istəyirdim, amma dostlarımızın bir dəsti doğrudan da Kürt məsələsində düz nöqtəyə qoydular. Bizim heç bir millətin dövlət qurması ilə müxalifətimiz olmamalıdır. Yəni, insani baxımdan da belədir. Doğru həqiqət də odur ki, hər kəsin özünə dövlət qurma haqqı vardır, amma hər kəs özünə dövlətini öz torpağında qurmalıdır. Kürdistanın bugünkü durumda müstəqil olmasının bizə ziyanı var, xeyri yoxdur. Niyə ziyanı var? Ona görə ki, onlar bir mərkəz qruplar, otağı mərkəz qruplar oradan həm Suriyədəki, həm İrandakı, həm Türkiyədəki kürdlərə lazım olan dəstəyi verəcəklər. Əllərinə kərkük kimi türklərin torpağı düşəcək. O torpaq onların deyil, bizimkidir. Yəni, bizim millətimizindir. Amma nəfti də əlinə düşəndən sonra kərkükün də ətrafında böyük nəft mərkəzləri vardır. Oradan bunlar istifadə edib və Qərbi Azərbaycanda orada əvvəla Kərkük ələ keçirirlər, təlafəri də hətta ətrafındakı torpaqları da ələ keçirə bilərlər. O biri tərəfdən Güney Azərbaycanda Urmiyədə problem yarada bilərlər bizə. Onun üçün biz Kürdistanın bugünkü durumda, bugünkü ab-havada müstəqil olmasını özümüzə təhlükə görürük. Türkün əleyhinədir. Kürtlər gedib ərəblərdən torpaq almayacaqlar. Kürtlər gözünü türklərin torpağına tikiblər. Bu baxımdan. Yoxsa biz müstəqil olandan sonra, əgər biz, yəni, deyək ki, belə deyək də, Kərkük türklərin əlində qalsın, kürtlər nə qədər istəyir, müstəqil olsunlar. Bizim ondan ixtilafımız yoxdur. Kürtlər Qərbi Azərbaycanda problem yaratmasınlar, geçsinlər özlərinə iş görür, görsün. Problemimiz yoxdur. Daha da bəzi dostlar dediyi kimi bizim də xeyrimiz ola bilər.
Qaldı ki, bu DAEŞ məsələsi, görürəm, bəzi dostlar yanlış düşünüblər DAEŞ məsələsini. Əvvələn DAEŞ və ya bu fanatik sünni radikalları, savaşçıları elədiyi işlər İranın mollalarının cinayətlərindən çox-çox zəifdir. Yəni, İranın mollaları 34 ildə elədiyi cinayətlərin həcmi, miqdarı DAEŞ-inkindən 100 qat yuxarıdır. İkinci, DAEŞ-in yaratmasında İranın özünün də rolu olubdur. İran onu yaradıbdır o zaman, sonra öz başına indi bəla olubdur. Elə bu, həmişə belə olub tarix boyu bir-birinə problem yaradırsa, axırda özü ayağını tutur. İndi isə DAEŞ-in məsələsi artıq da İranın məsələsidir. Biz gərək Azərbaycan və Azərbaycançılıqdan uzaq ayrı məsələlərə çox da qarışmayaq. DAEŞ-in elədiyi cinayətləri, mən də cinayət görürəm, məhkum eləyirəm əlbəttə ki, amma DAEŞ-in adı ilə İran bizim enerjimizi tükətməməlidir. DAEŞ-in adı ilə, güya DAEŞ edirəm Kərbəla, Nəcəf, nə bilim, Samirə, bu tipli yerlərə hücum eləyəcək, ay şiyələr, gəlin onunla müdafiə eləyin. Bunlar hamısı hava sözlərdir, yalan sözlərdir. DAEŞ çox olsa, çox olsa, biz keçən dəfə də danışdıq, Bəğdada gedə bilər, çox olsa onu da, o da olmayacaq. DAEŞ özünə orada xəlifəlik qurub, bizə dəxli yoxdur, geçsin ərəblər, geçsin farslar ki, onlara dəstək verdilər, onlar ondan geçsin, savaşsınlar. Bizim özümüzün ayrı dərdimiz vardır. Bizim hətta həddindən artıq şiyətçiliklə məşğul olan insanlarımız da gedib DAEŞ-lə savaşıb ölməməlidirlər. Mən bu qədər deyim. Rejim indi su istifadə edir bu məsələdən. O DAEŞ-in bəzi cinayətlərini dönə-dönə yayırlar televizyonda, YouTube-da, orada-burada danışırlar ki zehni, insanların zehnini ora məşğul eləsinlər. Bu tərəf yaddan çıxsın. Bu da İran rejiminin 34 ildir ən mühüm siyasətlərinin, taktiklərindən olubdur ki, bir yerdə bir müşkül yaransın, bütün zehnləri, fikirləri ora toplasınlar, İranın öz içindəki dərd və müsibətlər yaddan çıxsın. Mən bu qədər deyim Cavad Bəy üçün, vaxtımız azdır. Gələcəkdə yenə danışacağıq. Təşəkkür edirəm dostumuzdan ki, keyfiyyət haqqında danışdı. Bizə biraz bu tipli məlumatlar lazımdır. Həftənin 3 günü biz buradan canlı proqram aparacaq. Ehtimalən yaxın gələcəkdə hətta onu 4 günə də qaldıra bilək. Çox təşəkkür edirəm Cavad Bəy. Çox təşəkkürlər. Sağ olun Sayın Əhməd Bəy. Belə əziz vətənlər, burada canlı verilişimiz sona çatır. Xəbərlərlə sizi baş-başa buraxırıq. Növbəti verilişdə yenə görüşəcəyik. Sağ-salamat qalın. Hələlik.